Tamamen dostlar, bugün aprel aydı, aprel ayının səhvim sonu və Green Card'dan bağlı çox vacib, daha doğrusu önəmli bir açıqlama etməyə qərar aldım. Çünki artıq zəmin yetişib, mən düşünürəm. Özləyək, hər kəs gəlsinlər, kimlər ki canlıya baxmaq istəyirdi Green Card'dan bağlı və çox xahiş edirəm. Bu 3 gündə, hal-hazırda indi bugünkü gün özündə də paylaşımlardan, mənə göndərilən yazılardan çox narahat olmağa başladım və ona görə məcburam ki, bu canını açam sizin üçün. Çünki görürəm ki, insanlar biraz başqa şeyə maraqlıdırlar, biraz haiküyə, bilmiyorum, bu açıqlama kimdən gəlib, necə gəlib, hansı əsasdan gəlib, mənim son araşdırmam, gəldiyim nəticə və hal-hazırda da bütün sosial şəbəkələri araşdırdım, bütün Amerika mətbuatını araşdırdım. Sizdən də 15 dəqiqənin içində, bu 15 dəqiqə ona görə araşdırdım ki, sizə bu məlumatı bildirəm. Deməli, qeyd edeyim ki, ilk öncə Green Card'dan qabaq koronavirusdan bağlı vəziyyəti deyim ki, Amerikada dəyişilməz olaraq qalır, hal-hazırda heç bir yaxşılığa doğru gedir, nəsə demək olmaz. Mən düşündüyüm kimi, son açıqlamadan sonraki məsələ Pensilvaniya ştatında vəziyyət olduqca pisdir hal-hazırda. Ştat, mən dediyim kimi, keçən dəfə açıldı, kim qulaq asmışdı 2 gün bundan qabaq canlı yayına. Pensilvaniyada artıq 3-cü yerdədir Pensilvaniya, artıq Kaliforniyanı da geridə qoydu. Və Pensilvaniya aramızda ən sürətli şəkildə, çox sürətli şəkildə bu vəziyyətə gəlib çatır və ikinci pandemik mərkəz olacaq New York'dan sonra böyük ehtimalla və bunu sıçrayacağı Maryland, Virginia və Washington ştatı, Washington şəhəri olacaq böyük ehtimalla. Yox, gecikməmişsə, Aqil, hələ heç ümumiyyətlə heç nə danışmamışam, hələ indi danışacağım. Yəni, heç kim gecikməm, əvvəlcədən hər kəs salamlayıram, narahat olmayın. Green Card'dan bağlı nə demək istəyirəm? Əvvəla, İnternetdə və bugün mənə olunan zənglərdən sonra, yazılardan sonra və bir çox paylaşımdan sonra, əsasən də paylaşım etmək istəyindən sonra, çünki bir çox insanlar şərhlər yazdı, statuslar yazmışdı ki, onları bir səhifədə paylaşaq, mən də imtina verdim hamısına. Çünki nəyə görə? Baxın dostlar, mən dəfələrlə demişim və təkrar edirəm. Bilmem, buna qədər inandırıcı görsənirsiniz, görsənir mənim sözüm sizə, nə qədər inanırsınız, nə qədər yox. Green Card'dan bağlı hər hansı bir kiçik bir mənfi mənada, ya müsbət mənada dəyişiklik olsa, mən sizə deyəcəm. Amma çox xahiş edirəm, yetər bu statusu yazdınız. Green Card ləğv olundu, Green Card ləğv olunacaq. Green Card ləğv olunmayıb. Green Card may ayının 5-də cavabları açıqlayacaq. Bununla bağlı rəsmi məlumat var. Və heç bir rəsmi şəkildə imtinadan söhbət getmir. Ən əsas nəyə görə bu canlını açmışam, ona deyəcəm. Bax. Koronavirusdan bağlı bir çox adamların müəyyən yerlərdə şayə yaymağa başlayıblar. Bilmem, bunlar kimdir və niyə yayınlar. Açığı kimdəsə əlində dəlil, fakt varsa paylaşsın, mən də görüm. Çünki mən belə bir fakt görmədim. İnsanlar şayə yaymağa başlayıblar ki, bəs koronavirusdan bağlı Green Card sahibləri, vətəndaş olmayan hər kəs qayıdacaq Amerikaya, Azərbaycana, öz ölkəsinə. Bu absurd bir şeydir, absurd. Amerikada Green Card'da 10 milyondan çox adam yaşayır. 10 milyondan çox Green Card'da adam yaşayır. Birdən-birə bu qədər insanı ölkədən çıxartmaq, Amerikadan çıxartmaq olduqca absurd bir şeydir. Bu kimlərə aiddir? Söhbət nədən gedir? Trump kimləri nəzərdə tuturdu? Trump bu açılmasında o şəxslər ki, viza ilə Amerikaya gəliblər, vizaların vaxtının uzadılması üçün Amerika dövlətinə müraciət ediblər, o şəxslərə Amerika dövləti məsləhət görüb ki, öz ölkənizə qayıdın və həmin ölkələrə də xahiş edib ki, həmən insanlar qayıtsız, gəlin charter reislər təşkil edin, nə də təşkil edirsiniz, təşkil edin, bu insanları buradan aparın. Kim? O kimlər ki, viza ilə gəlmişdilər. Təhsil vizası ola bilər və yaxud da ki, turistik viza ilə, hansı bir işgüzar viza ilə və s. və ilaxır. Green Card sahiblərinə aidiyyatı ola bilmək çox xahiş edin. Bunu yekunlaşdırın. Bəsdirin. Oturduğunuz yerdə hansısa bir özünüzdən xəyallar qurduğunuz fantastik dünya sonunu gətirdiniz. Green Card'dan bağlı hər hansı bir mənfi cəhətdən və müsbət cəhətdən dəyişiklik yoxdur. Mən çox suallar yazırsınız, surətli şəkildə gedir və onları oxuya bilmədiklərim var. Ona görə
suallara qayıtacağam hələ ki sonda. Amma indi nə deyirəm? Əziz dostlar. Green card may ayının 5-i oylanılacaq. Mütləq şəkildə cavablar açıqlanacaq. Yəni bununla bağlı hər hansı bir dəyişiklik yoxdur. Amma məni maraqlandırır o adamların taleyi ki, onlar mart, aprel və may deyə daxil eləyək. Çünki hələ ki 3 ayı nəzərdə tutublar. Green card intervyusuna getməli idilər. O şəxslərin taleyi ilə bağlı mən bir şey deyə bilmirəm hələ ki. Çünki səhifədə, State Department səhifəsində, konsulluq səhifəsində, vətəndaşlıq idarəsinin səhifəsində bununla bağlı hər hansı bir göstəriş yoxdur. Yəni nə edəcək, necə eləyəcək yoxdur. Sadəcə deyiblər ki, dünyada baş verən koronavirus karantinlə bağlı biz də karantinə getmişik. Və bu müddət uzana bilər. Hə, bu müddət uzanması mənfi təsir eləyəcək keçənki qayıblara, müsbətmi bilmirəm. Bunu deyə bilmərəm. Bunu zaman göstərəcək. Ola bilsin ki, bu aylar, 3 ayda olan insanları sürətli şəkildə qəbul eləsinlər. Ola bilsin ki, sadəcə internet üsulu bir canlı yayınlar olsun. Ola bilsin ki, hansı formada olacaq bu canlı yayınlar, bu intervyular hansı formada olacaq, bilinmir. Çünki bu dünyanın gələcəyinə asılıdır. Yəni, Amerika dövlətinin və ən əsası Gürcüstan hökumətinin verdiyi qərardan asılıdır. Çünki Amerika dövləti səfirliyi Gürcüstanda yerləşir. Əgər Gürcüstan dövləti sərhədi bağlasa, Gürcüstan dövləti ümumi karantin edənəsə, Amerika dövləti deyənməz ki, açmayam adamlarım gəlsin, ya da mən çıxıram işə. Bu bir mənalı şəkildə belədir. Bu Gürcüstan dövlətinin verəcəyi qərardan, Amerika dövlət orqanlarının verəcəyi qərardan asılı olacaq. Böyük ehtimalla bunu belə saxlamayacaqlar. Ki, keçənki qaliblərlə bağlı, ola bilsin Skype üzərində intervyu olsun, ola bilsin elektron formada sənədlərin qəbulu olsun, bu bir növdə həll olunacaq. Narahat olmayın. Mən düşünürəm ki, may ayın 1-dən etibarən qəbul başlayacaq. Həmin insanlar üçün qəbul olacaq mütləq şəkildə. Həmin insanlar yenidən qəbul ediləcəklər. Narahat olmayın. Mayın 5-də qərar açıqlanacaq. Green card qalibləri elan olunacaq. May ayının 5-də, əgər ki, mayın 5-nə qədər hər hansı bir fövqə, kiçik bir dəyişiklik olsa, mən sizə bildirəcəm və çox xahiş edirəm. Status yazmayın əsasında bu səhifəyə, Green Card'dan maraqlanan insanların səhifəsində ki, Green Card söhbəti öldü, Green Card söhbəti getdi, Green Card'dan ümidimizi üzmüşük, taleyimiz necə olacaq? Bu tipli provokasiya, xərabərli, zarafatdan məsələlər yazmayın. Çünki sizin zarafatdan provokasiya yazdığınız məsələlər, bax gördüyünüz kimi, necə şişib artıq başqa yöndə. Mən əminəm ki, o hal kimsə viza ilə bağlı məsələni gətirib çıxarıb ki, Green Card sahiblərini Amerika dövləti qovacaq ölkədə. Belə bir şey yoxdur. Heç bir Green Card sahibini Amerika dövləti qova bilməz. Green Card sahibləri hamısı permanent resident-lər. Green Card sahibləri heç bir dövlət əleyhinə, qanun əleyhinə, insanlıq əleyhinə cinayət işləmədən, məhkəmənin qərarı olmadan Amerikadan çıxardıla bilməz. Bunu yadda saxlayın. Bura demokratik ölkədir. Bura hansısa kimlərinsə şəxsi biznesi, şəxsi idarəsi deyil. Ki biz öyrəşmişik elə bilər ki, prezident əli yumruğu qoyanda istədiyi ola bilər, amma bu Amerikada belə deyil. Prezident əli yumruğu yoxa, prezident başını da yerə vursa, o ola bilməz. Çünki ölkədə qanunlar var, sizi hətta cinayət işləsəniz belə məhkəmənin qərarı olmadan Amerikadan çıxardılmazlar. Raport lazımdır, qərar lazımdır. Yəni bu cür boş, mənasız şayələri yığışdırın və belə şeylərə inanmayın, xahiş edirəm. Mən bunu çıxdı ki, çoxlu zənglər, mesajlar gəldi. Mən məcbur oldum bu cür açıqlama verəm. Muxtar salamlayıram qardaş, Ramil salam. Mən bir-bir yazıları oxumağa çalışıram. Emilə denən köçsün Virginia. İndi inşallah o Emilin işini Emil yəni köçər. Yəni Virginia da olacaq. Bu Pensilvaniya ilə Virginia arasında divarlar yoxdur ki, hər halda. Xəstəlik gəlsə gələcək. Mayın 21-də qeyd elədim onu qardaş Elçin. May ayında 21-in açıqlanacaq. 21-in taleyi mən dedim, yəni böyük ehtimalla qəbul başlayacaq maydan. Yəni bərpa olunacaq qəbul daha doğrusu. Onlara görə səbəb yalan xəbər propaganda. Yəni mən əsəblənmiş olaram, sadəcə insanlar narahatam. Bilirsiniz, insanlar çox böyük narahatçılıq keçirir və mən də o narahatçılığı görürəm və yazılar yazmağa çalışıram. Bilmiyorum, hardan qaynaqlanır bu yazı. Çünki mənə bayaqlarcadan gəldilər ki, hansı qrupda kimdən soruşublar Green Card sahiblərinə aid o deyib, hə onlar da çıxardılar. Qardaş, sən hardan götürmüsən bunu? Kimsə deyib Green Card, axı Green Card sahibini ölkədən çıxartmaq nə deməkdir? Bir dənə Green Card Azərbaycandan gəlmir, Amerikaya. Dünyanın hər yerindən hər il 55 min adam gəlir.
1995-ci il, 92-ci ildən bilirsə, 93-cü ildən bu oynanıldı. 93-cü ilin bu yana 55 bin adam green card sahiblərini hesablasa, bu təxminən 10 milyondan çox adam edir. Bu qədər adamı birdən-birə neyinə çıxardasa, kosmik gəmi tikəsə, neyinə çıxardasa ölkədə. Yəni bunun hansı məntiqdən, necə nə yiyirsən, nə içirsən, necə düşünürsən, yəni bunu necə xəyal edirsən. Bir, ikincisi bu adamların çox artıq rezidentlər, vətəndaşlığı aldılar, nikaha giriblər, uşaq, çox üzüstə uşaqları var Amerikada, Amerikan vətəndaşının atası anasıdır. Sən kimi çıxardırsan, kimi hara çıxardırsan, nədən danışırsınız siz? Çıxartmaq deyil, tövsiyə xarakterli. Tövsiyə xarakterli dövlət rəhbərlərinə, başqa ölkələrin dövlətlərinə Amerikan prezidentinin müraciəti var. Tövsiyə xarakterli, tövsiyə. Ki sizin vətəndaşlarınız ilişib qalıblar viza ilə burada. Xahiş edirəm, charter reisi təşkil edin, bu insanlarınızı aparan burada. Bu qədər. Bu adamlar ki, viza ilə gəzməyə gəliblər, turistik gəlir. Məsələn, mənim qaynatam. Mənim qaynatam mayında vizasını vaxtı bitirir. Biz hal-hazırda, mən idarə ilə danışıram. Ola bilsin ki, təyyarə reisi açılmasa, charter reisi təşkil olunmalıdır. Amerika dövləti bunu öhdəliyinə götürmür. Yəni, Amerika dövləti deyir ki, Azərbaycan vətəndaşı, mən Amerikadan niyə çıxardım ki, qoy Azərbaycan özü gəlsin, öz vətəndaşlarını yığsın, aparsın. Bu, labid və qanuni bir şeydir, normal bir şeydir. Necə salamlayıram. Yo, blokat məsələn, çünki elə insanlar var ki, həqiqətən bilərəkdən yazmırlar. Yəni, blokat lazım məsələdir. Amma yəni, sadəcə informasiya verirəm ki, inanmayın bu cür şayələrə, yəni siz özünüz də xoflu şəkildə olmayın. Yəni, bir necə, bir narahatsız ol, zaten mən deyəcəm anında. Aha. Salam. Qutarsan, inşallah. Bəli, qardaş, hər kəs orada. Demokratiya var, gələk. Gəlmək istəyirəm. Demokratiya var. Əlbəttə ki, demokratiya yox, demokratiya insan hüquqları var. Demokratiya bilmiyorum nə anlar, çünki şərti bir anlayışdır. Amma insan hüquqları var. İnsan hüquqlarına hörmət var bu ölkədə. Sizi heç bir məhkəmənin qərarı olmadan, heç bir istəyiniz olmadan, hər hansı bir əllərində sübut olmadan sizi ölkədən çıxarda bilməzlər. Hətta green kartınız olmasa belə. Bax, hətta green kartınız olmasa belə. Amerika dövləti elə bir ölkədir ki, elə bir cəmiyyət sistemi qurulub ki, burada polis insanlarla, məhkəmə insanlarla mütəmadi işləyir, başa düşürsünüz. Bir çərt halqa bir-birinə bağlıdırlar. Biri dağılsa hər şey dağılır. Hal-hazırda Kaliforniyanın kilsələri var ki, orada qeyri-qanuni, heç bir sənədi, dokumenti, qanunsuz sənədi keçən adamlar yaşayır. Polis gedib onları götürəndir. Kilsə deyir ki, mən ərazimə girəmərsən, bura mənim propertimdir. Yəni ki, bura mənim mülkiyyətimdir, sən mənim mülkiyyətimə girəmərsən. Bax, belə bir ölkədir. Siz də deyirsiniz ki, Green Card sahibi ölkədən çıxardırsan. İstəmirlər ki, o birləri sevinməsin. Yəni, çox təəssüf. Yəni, ola bilsin, əhəd, mən çalamıram bu arada səni. Əgər ki, belə bir niyyətlə yaza da bilən, ola bilən, deyən adam ola bilər. Amma nə bilmirəm. Yəni, mən kim yazır bunu, kim xəbər haradan çıxıb, kimlə qaynaqlanır, kökün bilmirəm. Amma düşünmürəm ki, bu bilərəkdən inanmaq istəmirəm açığı. Bəlkə də sən deyən kimi bilərəkdən edilib, amma yəni niyə, nə məqsəd var ki? Yəni bu insanları niyə həvəsdən salıb, green card həvəsdən, yəni də hansı bir arzularından söndürməyə çalışasan ki? Salam, intervüda hansı dildə sorğusu? İngilis dilində. Tərcüməsi tələb edə bilərsin. Salam, Mahir, salam. Mahir, salam qardaş. Elbrus, səni salam deyirəm bu arada. Qəbələyə məndən salam. Canlı efirdən qabaq məndən xətrini açıb. Xəritəni açıb yenə baxıram, görüm nə var, nə yox, amma buradan kriminal map tapa bilmədim. Kriminal xüsusi səhifə var, mən sizə göndərərəm, kriminal mapləri oradan tapa bilərsən. Virginia kriminal mapləri. Bəlkə də bilmirəm, valla, özləri gələ bilməyənlər ola bilər. Böyük ehtimal ola bilər, yəni. Mən açıb bilməm ki, xəbər kimdən çıxıb və niyə görə bu xəbər ümumiyyətli yayılıb, hansı məqsəd güdür bu xəbər yayılmaqda. Tələbələrimiz bəli, bu tələbələri çıxartmaq, yəni viza ilə gəlir, viza ilə gəlir, tələbələri uzatmaya bilərlər, o tələbələri çıxartmaq üçün charter tələb edirlər. Zaten bu adamlardan söhbət gedir, green card sahiblərindən söhbət gedir. Yəni bunu səhv başa düşür bəli. Paylaşacağım canlı, yayını bütünə yerə paylaşacağım. İnanmasın və mən zaten paylaşmıram Nicat. Ona görə, çünki çoxlu yazılar yazıldı ki, paylaşılsın. Mən onların hamısına imtina verdim. Çünki o yazıları paylaşsam, burada aləm dəyəcəkdir bir-birinə. Zaten məqsəd də budur, onlar paylaşılmamalıdır və paylaşmadılar. Və mən də məcbur oldum, açıqlama verim, çünki mənim şəxsimə də yazmağa başladılar ki,
Ayın mı green card sahiblerini çıxardılar. Dedim, ay kardeş, bu haradan çıxır green card sahiblerini necə çıxartmaq olar ülkədə? Yəni bu hansı əsasa hüquq əsaslanır? Bura dərəbəyli deyək ki. Sterling, Herndon, Fairfax bunlar şəhər, şəhər. Sterling, Herndon, Fairfax ayrıca şəhərlərdir. Qəsəbə də belə deyək. Amma rayon Fairfax'dır. Var olasın, sağ ol, sağ ol. Çox sağ ol, sağ ol kardeş, bağışlama bir şey. Bizimkilər burada tökülər, gördüm, gələr elə. Təəssüf ki elədir, yəni mən səninlə razıyam hardasa əhəd. Yəni sən burada Amerikada neçə ildir yaşayan adamsan, yəqin sənin təcrübən daha böyüdür bu işdə. Razıyam ama, elədir, həqiqət. Özünüzü aparmalıdırız. Məncə orada sizinlə təmin edin. Təmin, yəni əvvəlcədən yazırsınız ki, məsələn, mənə tərcüməçisinə təmin edin. Dili bilməmək negatif təsir edə bilər harada? İntervüda mı? İntervüda negatif təsir edə bilməz. Sizin dili bilmək şərtiniz yoxdur. Siz Amerikanlı, yəni, böyük bir ehtimal. Heç dili bilməyən adamın Amerika gəlib çıxdığını görmüşəm, narahat olmayın. Heç bir negatif təsir göstərə bilməz. Deyərsiniz ki, dil kurslarına başlayacağım. Sonuçta bəs necə yaşayasın orada? Belə başlayın. Deyin ki, dil kurslarına başlayacağım, dilimi inkişaf etdirmək istəyəcəm. Dilimi deyəcəm ki, birinci dil öyrənmək istəyəcəm. Ondan sonra yavaş-yavaş işləyəcəm. Maddiyyatım yaxşıdır. Mənim 6 ay dil öyrənənə qədər mənə bəs edəcək. Yəni elə danışın ki, adam qarşısına görsün ki, reallıqdır. Yəni real bir şeydir. Siz 6 ay burada dil öyrənib, pul xərcləyib dil öyrənə bilərsiniz. Yəni geri haradasa işləməyə başlamamaq da olar gələr kimi. Bir dəqiqə mən gəldim, getdim. Belə. Dil bağlı, dillə bağlı. Mən narahat olmadım. Dillə bağlı sual verin. Ola bilsin sual versin əsəsə ki, dili necə eləyəsən, dil məsələsini. Deyin ki, 6 ay gələcəm orada. Oxuyacam. Dil öyrənəcəm, ondan sonra başlayacağım yaşama. Heç kim o sizə qadığa qoyanmaz gəlində. Green card qalibisizsə və sənədlər uyğundursa. Mənim green card vizam müddəti iyulun 15-nə bitir. Yəni green card viza verdiklər müddət. Aha, Amerikaya gediş necə oldu? Bu problemi bilən adam var, qardaş. Səfərimizin günah xanımdır. Onların da ailəsi belə problem yaşayır. Ümid edirəm ki, gələsiniz. May ayında açılmalıdır reyslər. Açıq, mən Turkish Airlines-dan belə işitmişəm. May ayında reyslər açılacaq, bərpa olunacaq. Bərpa olunan kimi birinci reysdən gəlin. Birinci reysdən gəlin. İntervüdə təxminən suallar verir. Nə suallar verir? Amerikaya getmə məqsədi. Niyə görə green card oynamışsan? Uşaqlıq xatirələrindən danış, məktəbdə xatirələrindən danış. Hər şey, hər bütün suallar verə bilərlər. Nikahla həyat yoldaşına getmişsən, harada tanış olmuşsunuz? Necə oldu bir-birini sevdiyiniz? Kim etiraf edədi sevgini? Yəni, belə gizgi suallar verə bilər. Açığı deyirəm sizə. Bu suallar hazır ol. Yəni, kim etiraf edədi sevgini? Yəni, bu sualı verə bilər. Yəni, siz gözlüyüsünüz ki, sizə sual verəcəklər ki, neçəncə ildə nə vaxt evlənmişsiniz? Yəni, bunu onsa da görür sənətdə. Psixoloji suallar verir. Sizin psixoloji durumunuzu öyrənmək üçün. Yəni, nə var? Onsa sənətdə aparmışsan da, sənət əlindədir. Adam səni kəsmə məqsədindən suallar verir. Sadəcə sual verir, sən psixologiya öyrənmək istəyirsən, həqiqətən necə bir tip insansan? O qədər. Yəni, suallar bu tipdə olacaq. Elman, düz söhbətdir ki, Karmaksa satılan maşın təmir olunub satılan maşınlardır. Təmir olunub satılan maşın. Karmaksda ümumiyyət Amerikada çox yerdə təmir olunub satılan maşınlardır zaten. Amma o maşınlar vırıq maşınlar deyil. Yəni, xırda təmir. Böyük maşınlar vırıq, hansı ki, hava yastıqları açılıb və onlar spisat olunub maşınlar, yəni silinirlər. O maşınlar Avropa üçün tip ölkələrə gedir. Amerikada satılmıyor maşınlar. Ələkbər ilə bilir ki, mən hər şeyi bilirəm. İnşallah o vaxta qədər hər şey düzələr və siz də Amerika yola düşərsiniz. Hə, mən aid deyil. Deyəcəyim, mən Amerikadayım. Elma bəy, həmişə kimi süpersiniz. Təşəkkür edirəm kəmran. Çox sağ ol sayənizdə. Abı Şakla maliflərinə təşəkkür edirəm. Bir dənə səni takip etdiyim qədəri ilə məndən araşdırıram. Heç bir şey səhv deyil dediklərini. Əgər bilirlərin, səni yalancı. Sağ ol, təşəkkür edirəm qardaş, çox sağ ol. Ya, sadəcə olaraq bir yəni, məntiqdən kənardır da və sənin üçün burada çox Azərbaycanlı var ki, green card-dan gəlib burada, sonradan ailə qurub və yaxud ailə qurub gəlib burada övladlar olub. Mən yüzlərlə belə Azərbaycanlı ailə tanıyam. Yüzlərlə. Birinci övladı burada olub, ikinci övladı burada olub və yaxud da ki, üçüncü övladı burada olub. Və o adamları necə çıxardırsın? Onlar Amerikan vətəndaşı deyil, uşaqlar. Sən Amerikan vətəndaşı, ölkədə necə çıxarda bilərsən?
Hani ümumiyyətlə bu azacıq düşünsə, bu nə qədər mümkün ola bilər? Bir Amerikan vətəndaşını ölkədən necə çıxara bilərsən? Sən okey, sən atasını alasını necə çıxardasın, uşaq qalacaq burada, ailə konvensiyası, ailənin ayrılmazlığı, o necə olacaq? Tim Boyle uşaq Amerikan vətəndaşıdır. Uşaq 18 yaşı olan kimi Amerikan dövlətinin məhkəmə verib, Amerika dövlətinin 200 illik tarixini burnundan gətirir. Bildiniz? Ki mənim valideynlərimi, mənim Amerikan vətəndaşının valideynlərini məcburi şəkildə Amerikadan çıxartmışam. Odur ki, əziz dostlar, bu ölkədə illegalları ölkədə çıxartmırlar. Qaldı ki, green card sahibləri belə mənasız, heç bir əsası olmayan, əsassız şayələrə inanmayın. Həqiqət tam səhv mi deyirəm? Valla. Elman, Amerika ingiliscəsi necə öyrəndin? Amerika ingiliscəsini mümkünsə öz-təzə öyrəndin. Amerika ingiliscəsi həqiqətən bizim öyrəndiyimiz ingilis dilindən çox fərqlidir. Əsasən də aksent, danışıq, işlənmə, cümlələr. Məsələn, acı bir söz deyim. Biz öyrənmişik 20, yəni 20. Amma Amerikanlar 20 demir. Sən 20 desən, Amerikanlar sıra tutacaqlar, sən imigransan. Amerikanlar 20 deyirlər. Bilməm niyə. Hansı qrammatik əsaslarla bunu deyirlər, hansı əsaslarla bunu deyirlər, bilmirəm. Amerikanlar 20 deyirlər. Yəni, sən məcbursan bu sözü 20 deyə öyrənəsən. 20 deyə öyrənmirsən. Yəni, bu kiçik bir şeydir. Amma qrammatikadan, ingilis dilin qrammatikasından 20 deyir. Yəni, 20. Yəni, xırda bir şeydir, misal deyirəm sizə. Yəni, çox yüzlərlə misal çəkmək olar ki, Amerikanlar çox fərqli yanaşırlar. Məsələn, çox, ilk olaraq Amerikada yaşadığım təcrübə, yəni, təəssüfləndiyim, daha doğrusu yəni cavab ver, özümü itirdiyim an olub nəsə təklif eləmişəm, qaybım ki, I'm fine. Yəni, bu ola bilər ki, mən bu Amerikaya gələnə qədər heç vaxt ingilis dilli insanla hansısa bir conversationda olmamışam. Ola bilər səbəb, yəni bugünkü müasir dünyadır, mən bura gələndə nə vaxtıydı, indi hansı dünyada yaşayırıq, insanlar bir-birə kinolara baxırlar, bu artıq bunlar üçün adi bir şeydir, amma mən üçün adi bir şey dedim, çünki adama thank you sözünü eşitməyi öyrənmişdim, ya məsələn, I understand that I got it. Məsələn, I got it. Bu tipli ifadələr sən təcrübələrsən ki, nə deyirsən ki sən? Yəni, sən o sən görürsən, başa düşmədə qayıdım ingilisə, I understand, yəni mən başa düşdüm və yaxud da bu cür tiplər cümlələr işlədirlər. 6 ay, 3 ay, 6 ay arası çəkir ki, sən öyrənəsən. Birinci qulağını yaşa, tələffüz tutmağa başlayırsan. Çünki ingilis dilini nə qədər bilsən də aksent, tələffüz, sözlərin vurğusu, işlənməsi çətin olur. Ləhcəni öyrənirsən. Çünki hər yerin özünün ləhcəsi var. Öyrəndiyiz ilə artıq tanıyırsan, bu cənub ləhcəsidir, bu şimal ləhcəsidir, bu Boston ləhcəsidir, bu New York ləhcəsidir. Yəni, bildikcə ləhcələri tanımağa başlayırsan. Yəni, ingilis dilini daha mükəmməl öyrəndikcə. Və təbii ki, ünsiyyət. İngilis dilli insanlarla ünsiyyət. Mən məsləhət görürəm birinci. Bir də ki, filmlər. Biraz üzərinizə işləyin. Kinolara baxın ingilis dilində. Kitablar oxumağa çalışın. Valla oxuyun, əziz dostlar. Biraz əziyyət çəkin. Kitablar sizə elmi ingilisini öyrənəcək. Kitablar sizə dünyanı açacaq. O elmli ingilisini öyrənəcək. Amma biraz əziyyət çəkmək lazımdır. Bugün vaxtın olsa auto log edərsən, başqa bir auto sellerdən. Baxarıq olar. Meksikanlar kimi yaşamışsa da, yəni bunu etiraf elədiyiniz böyük bir şeydir. Bəli, Amerikada yəni, çox elədir. Yəni. Sənətsiz, azsız qaldılar və bu insanlar da ölkədən çıxartmırlar. Avtoservisdə ustalar faizlə işləyə maaşla, saata. Həsən Azad, Səfər Əmsən. Maaşla işləyirlər. Maaşını 40 dollardan 60-70 dollara qədər problem var. Yəni, faiz söhbəti yoxdur. Bir boşa maaşla işləyirlər. Və çox gözəl bir sənətdir, yəni, əgər bacarırsansa, avto təmiri. Mən birinci ümumiyyətlə ən böyük peşmançılığım olub ki, onu öyrənməmişəm vaxtında. Yəni, biraz humanitar fənli insan olmuşam, ümumiyyətlə oxuyan adam olmuşam, evdən bayra çıxmamışam, sözün həqiqi mənasında mən həyatı Amerikada yaşamağa başlamışam. Yəni, Azərbaycanda da son 5 ili işləyəndən sonra başladım çövdə bayırda ki, işlədim, başladım o cür öyrənməyə. Amma ona qədər mən çox ağıllı deyim, sakit deyim, evdə oturan deyim, o belə bir insan olmuşam. Oxumaqla məşğul olmuşam, həyatımı oxumağa istəyirəmişəm. Yəni, mən aya 10 kitab, 9 kitab oxuyurdum. İndi də oxuyuram, amma o qədər oxumuram, yəni. İndi daha çox təcrübə edirəm, yəni nəzəriyyədən çox təcrübə ilə məşğulam. Amma, yəni,
çok ustalık öğrenmeyeceğim. Ben Amerika geldiğim ilk 6-7 aydan sonra peşmançı bol ustalık öğrenmeydim. Ona göre yok ki ben Amerika'da usta işleyerdim. Ona göre ki Amerika'da ustalık edip daha tez hayatımı kurmak imkanım olardı. Təhsilimi alabilirdim, bildiniz. Bir de şeyler çok vacibdir. Mesela düzü, ben şoförlüğü elədim ki yaxşı ki öğrenmiştim orada, maşın sürmeyi bilirdim. Maşınım var idi vaxtıyla. Ben maşın sürdüm, pul kazandım, təhsilimi koydum. İndi de informasiya texnologiya sahəsində keyfiyyat nəzarət menedjeriyim. Yani taksiyle, sənətimle oldum da, sənətim olmasına bunlar kazanılmazdır. Bu çok vacib bir şeydir. Kim bunun əksini inkişar edilsin? Kimsə deyir, mən gəldim, mən iş adamı oldum. Qalət edin, ilk onda aldım 200 bin dolarlık qalət olur. Belə adamlara qulaq asın. Şəxs əgər ki qalib olsa, interview olandan sonra nə qədər müddət ərzində mütləq Amerika 6 ay viza vururlar, 6 ay müddətini getməlisən. 6 ay ərzində viza müddət ərzində ki, ələkbə cavab verilsin razı. Mənim kağıtlarım olmadı halda maşın sürürdüm. Qardaş, bu mümkün deyil. Bunları cəmaata öyrətmə, hələ bu şeylər insanlara aid var. Amerika'da hər şey mümkün deyil, dostlar. Amerika dünyanın hər şey mümkün olduğu bir ölkədir. İnanın saxlayın. Hər şey mümkün oldu. Amerika'da sən elman adını hara istəsən, gedib nə istəsən iş görə bilərsən. Amerika o qədər bir etibarlı sistem var ki burada. Amma ki, biz sizdə tutulmamaq şərti ilə. Ni poyman, ni vor. Amerika bu qaydanı işləyir. Yəni, çox şeylər mühət demək istəyirəm, çünki mən qanundan kənar şeylər insanlara məsləhət görə bilmərəm, amma Amerika'da hər şeyin çarəsi var. Hər şey edilmək var. Hər şey. Ana şəkli, həv onunla. Salam Elman, Naxçıvan ləhcəsində Amerikan İngilizcəsi necə alınır? Çox dəhşət, gözəl alınır, valla. Baxır da, indi... qohum, qohum, əvət, görsən. Gözəl. Yəni, o bütün ləhcələrdə qohum, qohumdur. İndi baxır hansı qohumda, bu çox vacibdir, hansı qohum. Çünki elə qohumlar var ki, istəmirsən geçsin, amma elə qohumlar var ki, gəlməyin istəmirsən. Elə zəng gəlir, deyəsən ki, qohum. Qardaşlar, hansı şəhərdə yaşayırsan? Mən hal-hazırda Tampa'da, Florida'da. İnşallah mən qalib olsam Tampa şəhərimiz. Olmadı ki. Ora necədir yaşamaq üçün? Əladır. Yaşamaq üçün yaxşıdır, yaxşı iş şəraitin qursan. Ciddi deyirəm, zərəfatsız. Hal-hazırda düzdür, Tampa deyil, çünki Tampa daha çox hal-hazırda Virginia Sterling'i xatladı. Dənizə getmək olmaz, heç yerə getmək olmaz, heç yerə girmək olmaz. Bütün hər yer bağlıdır, restoranlar, kafeler, hər şey. Gecə həyatı, hər şey bağlıdır yani. Tampa hansısa bir Sterling'dir, Chantilly'dir, belə bir şeydir. Amma ki Tampa olanda qəşəkdir. İş tapası gələk, iş. Göndərəm mənə şübhə, sağ salama. Çox sağ ol, İman Bey, təşəkkür edəm məlumat üçün. Belə vəl ustayam, çinin gəlm. Çox gözəl, qardaş, çox gözəl pul var burada. Mən deyim, açıq Meksikalıların ən böyük qazanç mənbəyi avto işdir. Deməli, onlar qeyri qanun işləyirlər. Hələsi bir dənə boks götürür. Boks da çox ucuzdur burada. 300-400 dolar boksa pul verə bilərsən. Maşınla usta gəlir. Məsələn, üçün, bunu aparsan servisə 1000 dollara başa gələcək bir şeydir. Məsələn, öz təcrübəmdən danışıram. Aparsan Meksikanlının yanına, deyirsən ki, neçə əl edirsən? Deyir ki, cash, yəni nağdı pul versən 400 dollar. 1000 dollarlıq pulu nağdı kartdan çıxardıb gətirirsən 400 dollara həll edir. Özü çox gözəl. Heç kimdə xəbər olmur. Amma əslində bu mümkündür. Amerikada aparmasan servisə, servis onu yazmalıdır. Sağ ol, maşın satanda o servisdə onu görməlidirlər. Amma mümkündür, yəni. Hər şey mümkündür bu həyatda. Amerikada bunu hamı da bilir, sistem də bilir. İnsanlara həyatda yaşamaq üçün imkan verir. Bax, o insanlar kriminal işin eləmir. Həyatın qurub. Yəni, mərdimazarlar yoxdur, başa düşdür. Əlində kamera alıb vətəndaş deyib heç kim dağcı düşənlər yoxdur. Belə tip insanlar Amerikada öldürərlər. Çünki insanların haqqını... İnsanlar qanunlar bilirsiniz, əməl etmək lazımdır. Amma o zaman ki, sən həqiqətən də qanunlar səni həyatdan təmin edir. Qanunlar səni həyatdan təmin eləmirsə, böyük bürokratiya varsa, hansı qanunlar? Hansı qanun? Mən ailəm ölməlidir acından. Mən uşaqlarım acından ölməlidir. Nə qanun? Sən üçün rahatdır, sənin altında 200 min, 300 min dolar pul var. Sənin üçün qanun yaxşı işləyir. Qanuna qulaq as deyirsən, özün də qulaq assan, çünki sənin üçün xoşdur hava. Və mən, biz mənim ailəm, uşaqlarım. Mən hansı qanunu həyata keçirməliyəm, nə eləməliyəm? Nə qanun? Öyrət mənə də. Nigar xanım, bu xanım işin. Amma mən sizə söz deyim, zarafat bir qıraram. Nigar xanım bunu zarafata yazır, mən bilirəm. Amma
mən yağ dəyişmə mərkəzində qadının 4 dənə xanım mənə bütün servis qadını idi. 4 dənə xanım mənə maşın servis elədilər. İnanırım mənə çox da idi. Özüm utandım ki, yəni deyim bir şey deməyə. O qədər altdan maşını bir yağın açdı, çıxartdı, yağı dəyişdi, təkərləri havasını falan. Vallahi ciddi deyirəm mən. Yəni Amerikada bu normal bir şeydir. Yəni düşünürsünüz ki, ayıb bir şeydir. Azərbaycanda gülərlər belə ki, ayıb hesab edir. Amerikada heç bir şey ayıb deyil. Hamı çörəyini qazanır. Çox böyük hörmət edirlər. Çox az sistem Azərbaycanda məsəl üçün çox bərbad bir sənət var. Deyək ki, striptiz klubda striptiz getmək. Çox üzr istəyirəm ama. Amerikada bu adam fəxrlə deyə bilər ki, mən striptiz klubda işləyirəm. Bu ayıb deyil. Bizim mentalitet bunu qəbul edə bilməz. Biz bunu ola bilsin düzgün qəbul eləyə bilmərik. Bizdə xanımlarımız kafedə işləyirlər, tərbiyəsiz iş görmürlər, amma utandıqlarını demirlər. Elə işləyirlər, utandıq, xadimə işləyirlər. Amma Amerikanlı gəlib oturur, üz-üzvə deyə bilər ki, belə bir fəxrlə, mən striptizda 5 ildir striptiz göstərirəm. Elə də deyə bilər. Bu rəqsləri sevirəm, bu şeyləri sevirəm. Ciddi deyirəm. Çünki bu adam çörək qazanır və orada ayıb bir şey deyə bilmir. Və bu adamın həyat yoldaşı da var, uşaqları da var, ailəsi də var. Mən ciddi deyirəm. Yəni, təfəkkür biraz fərqlidir. Biz həyata baxış fərqlidir. Mən yenə deyirəm, amma hər kəs özündə qalmalıdır. Mən demirəm, bu cür olur. Amma yəni, bu cürdür həyat burada. Mən onu demək istəyirəm. Əlbəttə ki, insanlar özlərini zorlaşdırırlar. Tampa bir nömrədir, mənim ömrümü yedir. Tampa ömrü verir, eyni zamanda sənə ömür verir. Niyə gözəl ailə var, uşaqlarım var, qardaşım. Aynı zamanda Tampaya bu şeyə görə də təşəkkür edirəm. Mən oranın polislərindən qorxuram, güllələyir adamı. Polislər adamı güllələmir, çox gözəl tərbiyəli polislər var. İllə zarafat edir. Sən rəqs eləsən, o qabalı başı sənə rəqs eləmək. Çox gözəldir. Məsələn, qanunu postsan, cinayət törətsən, qanunlara tabi olmasan, o zaman reaksiya verir. Amma sən... Mən bir dəfə heç bir polisin bir... Mən əksinə polislər kömək edirlər, çox... Çox böyük yerlər. Mən bir zaman xatirələrimi sizlə bölüşərim. Sərhədlər atısı mütləq. Hər kimsə harası gedir. Elman, akkauntda 2-3 milyon olsa, akkauntda, yəni kimin akkauntda, mənim akkauntda yox, sənin akkauntda, bu çox vacib məsələdir, bunu dəqiqləşdirək sonra. Başqa harada yaşamaq seçərdim, öz şəxsi fikrim, yenidən Amerikanı, Amerikanı yerinə seçməzdim, yox, açıq deyim. 2-3 milyon pulum olsaydı, 2-3 milyon yox, heç 1 milyon dollar pulum olsaydı, yəni həqiqətən arxamda böyük pul olsa, Amerikanı seçməzdim, açıq deyim. Amerika yaşamağa gəlməzdim, Amerika çox çətin ölkədir. Yəni, və Amerikada pulla yaşamaq mümkün deyil. Və təsəvvür edin, girmisən, sən Azərbaycan kimi ölkədə yaşayardın. Niyə? Çünki pulla hər şey edə bilərsən. Mən siz tam səhvimi deyirəm. Azərbaycan tipli ölkələrdə pulla hər şey eləmək olar. Sizə Rambi çox sağ ol suala görə, provokasyon sualdır, amma danışacağım. Azərbaycan kimi ölkələrdə pulla hər şey eləmək olar, hər şey. Adam öldürərsən, cinayəti bağlayarsan. İstənilən şeyi pulla həll eləyə bilərsən, hər bir söhbət həll eləyə bilərsən. Amerikada mümkündür. Amerikada milyon olsa belə, siz də mənə bağışlayın, kiməsə gözünün çəp ucuna baxmasan və o adam onu 3 dənə şahid gətirirsə, sənə türməyə basacaqlar və heç bir şey sənə kömək edə biləcək. Uzaq başı 3-4 milyon verəsən ki, evdə oturasan, məhkəmə gedənə qədər, türmədə qalmayasan, başqa heç bir şey. Amerika kimi ölkədə gizlən, mən 3 milyon pulum ola gəl burada yaşayam, heç vaxt. Mən daha çox rüşvətdən hər şeyə həll olunan ölkələrə gedərdim yaşamaq, tam ciddi deyim. Nə bilim, öz həyatımda elə qurardım ki, nə bilim, belə də yəni, kriminal yaşayardım, zarafasından pek də yaşamazdım. Kaliforniyaya köçərdim mi, imkan olsaydı, hansısa da yəni. Kaliforniyaya köçmək yox, Kaliforniyaya getmək istəyirəm, çünki dostlarım var, elə başda Ramil olmaqla, Samir, Turgut, Fərid, çox dostlarım var, çox. Tanıdığım xanımlar var, yəni çox dostlarım var. Kaliforniya ürək əsasında San Francisco bəy yəni çox ürəkdir. Təbii ki, imkan olsa, bəlkə gələcədə köçdüm, nə bilsə, bəlkə 2 aydan sonra Kaliforniya canlı yayınlasın, mən bilmək olmaz. Mən IT sahəsində öz yerimi hələ axtarıram, açıq deyim sizə. Ola bilsin ki, şirkət dəyişdim, başqa bir şəhərə köçələdim, ola bilsin Virginia'da qaldım, yəni bilmək olmaz mənim. Mən hər yerdən, hər an, hər yerdən canlı yayına çıxa bilərəm. Mən reklam ustasıyam, çöl reklamı. Bu işlə bağlı
evler kirası falan. Yani bu iş mesela Amerika'da 3-4 gelirli işlerden biri de imigrantlar için məhz evlər alışverişindən bunu oxumalısınız, lisensiya almalısınız və yaxşı pul qazanırlar bunu. Məsələn, bir evin satışından adam qazanmırsa 20,000-30,000 dollar pul götürür. Hələ heç qazanmırsa, hələ mən böyüklərini demirəm. Ümumiyyətlə, bunu professiya, əməl başı, biznesə çevirən insanlar, amma belə insanlar varlı insanlar tanıyıram. Çünki hal-hazırda şey sürürlər, nədir o, Tesla, iki Teslalardan sürürlər. Yəni 3-4 dənəsini tanıyıram, o işlə məşğuldurlar. Amma maddiyyat lazımdır, arxanda bir pul olmalıdır, bilirsiniz, yəni bu işi ərəblərin çoxu, məsələn, ərəblərin çoxu şirkət pulları vardı, gəlir elə kiraya alış-veriş edirlər. Həm də ki, çox gözəl bir şeydir ərəblərin pullarını yuması üçün. Mənim kriminal pulları yumaq üçün də gözəl şeydir. Bunu azərbaycanlılar da edirlər burada. Azərbaycan varlı adamların uşaqları da burada bu işi görürlər. Biləsin. Başqa sıxlam eləməyəcəm. Amerikan, valla bilmirəm. Amerikan atası var, George Washington. Bir daha bir tanıyıram. Restoran sektoru çox gözəldir. Aşbazlıq haqda bildiyiniz məlumat paylaşır. Axşama qədər yemək pişirilməyə məşğulam. Aşbazlıq, zarafatsız Cəmilə xanım. Mən bir dənə xanımdan danışım. Xanım mənlə paralel universitet oxumuşdu. Amma hərçənd ki, mən xanımı tanımıram, amma xanım mənə çox gözəl tanıyırdı. Çünki bizdə oğlan az idi, qız çox idi. Xaricdilər universiteti belə idi də yəni. Çox tərbiyəli, çox ailəcanlı. Çox ədəbli bir xanımdır. Həndə böyük hörmətim var özünə və ailəsinə. Ailəsinə 2 qat hörmətim var, yoldaşına 3 qat hörmətim var. Niyə görə? Bu adam ingilis dil müəllimi idi. Azərbaycanda bu sahədə işləmişdi. Baxın, mən sizə bir həyat hekayəsi danışıram. İngilis dil müəllimi Azərbaycanda bu sahədə işləmiş bir adam Amerikaya gəldi və şirniyyat, həvəskar şirniyyat bişirməyə başladı. Tortlar bişirirdi. Bizim də uşağın ad gününün 2 dəfə mi yoxsa 3 dəfə mi tortunu o bişirib. Və bu qız gördü ki, bunda gözəl alınır. Daha sonra neynədi? Ancaq şirniyyat bişirirdi. Yəni, başqa şey bilmirəm, yəni necə bişirir, açıq heç vaxt yeməmişəm, amma şirniyyatını deyirəm mən. Getdi New Yorkda məktəb tapdı özünə, yoldaşı. Qız ikinci gün, üçüncü gün, dördüncü gün səfər eləmişsə, gedirdi New Yorkda qalırdı, orada oxuyurdu məktəb. Yoldaşı uşaqlara baxır, ki, uşağın atası idi. Anası, atası idilər. Uşaqlara baxırdı. Yoldaş uşaqlarla məşğul olurdu. Yoldaşına şərait yaratmışdı. Yoldaşı getsin New York'a oxusun. Qız indi Washington şəhərinin ən yaxşı 3 restoranının birinin şirniyyatçısıdır. Çox gözəl də həyat qurur. Çox gözəl də pul qazanır. Sağlığına qismət. Və mən o qızdan fəxr edirəm. Əsl Azərbaycanlı xanımdır. Onun yoldaşı bu şərait yaratdı. Onun yoldaşı. Onun yoldaşı imkan verdi ki, həyat yoldaşı. Həyatın qursun. Onun xəyallarına inandı. Onun arzuları var. Həyat yoldaşı belə olmalı. Sevdiyiniz insan, sizə dəstək olan insanlar bu cür insan seçməlisiniz özünüzə. O sizə xəyallarınıza inansın. O sizə dəstək olsun. Biz siz, qıskanmaq gözəl bir şeydir. Amma egoizm, insanı özün ağlındakı çərçivəyə salmaq, bu tamam başqa bir şeydir. Məsələn, mən fəlsəfədən danışmağa başladım yenə. Qadınlar, bəli, mən razıyam, əhəd. Trak sahəsində çoxlu qadın şoförlər var. Trak, Azərbaycanca, Rusça Danneboşik deyirlər, Azərbaycanca yəni böyük kamaz da, böyük kamaz. Avtobus sürücüləri qadınlardır burada. 90% avtobus sürücüləri qadınlardır. Uşaqları məktəbi gedib gətirən avtobus sürücüləri çoxu qadınlardır. Yəni, çox gözəl bir şeydir bu. Burada qadın-kişi anlayışı həqiqətən də yoxdur. Doğru. Xanım sürücü belə burada anlayış yoxdur axı, xanım sürücü. Yəni burada Amerikada xanım sürücü, kişi sürücü deyən bir anlayış yoxdur. Yəni burada xanım kişi anlayışı sürücülükdə yoxdur axı. Avtobusa minirsən, deyirəm avtobus sürücü qadın ola bilər. Yəni belə bir şey yoxdur. Yəni bu aynı seçki Azərbaycanda var. Bu tip ölkələrdə yəni qadın maşın sürmək stereotipi çoxdan məhv olub gedib. Yəni qadın maşın sürər, bu normal bir şeydir. Yəni elə bir ki, sual versin ki, kişinin orada evlənməsinizə baxırsan. Yəni, bu normal bir şeydir, kişi evlənər də. Yəni, qadınla evlənməli demək istəyir. Yəni, bu da belə bir şeydir. Yəni, qadın maşın sürməyi normal bir şeydir. Qadın maşın sürəcəklər, bəttə ki, qadın əli var, qol var, ayaqları var, gözləri var, hamısı var. Yəni,
Düz bir çox dini kitablar onu yara insan hesab edir, amma reallıqa da deyil bax. Qadın çox güclüdür. Qadın mənə görə kişidən də üstündür yani. Sözün həqiqi mənasında. Bu mənim fikrimdir. Kimlə razı ola bilər, ola bilər, olmasa düşünür, amma qadın kişidən üstün bir varlıqdır. Bir çox şeylərdir. Kişi bir alt yapıdır. Yani ev ki, yaradıblar. Sonra, ay yaddan çıxdı. Ev yox, tədəsini yaradaq deyə bir qadın yaradıblar. Mən belə düşünürüm, belə olur. Sağ ol Ramir, çox sağ ol. İnşallah get. Milyon olanda yaddan çıxartma məni. Mən sənə deyəcəm hansı ölkəyə getmək lazımdır. İki qardaş gedib yaşayarak orada. Kriminal var, haqsı qoy. Amerika nə işimiz var bizim milyonlardan sonra? Amerika'da ancaq investment ilə maraqlı həyat. Maraqlı deyəndə yəni onların düşündüyü həyat. Razıyam məndən. Sənan qardaşım, sənan tanıyırsınız əziz dostlar. Sənan Amerika'da artıq illərini vermiş. Təcrübəli pedagogdur, yəni müəllimdir. Eyni zamanda psixoloqdur, eyni zamanda da magistr təhsili var, eyni zamanda da ailə, gözəl ailə sahibidir. Yəni həm də yaxşı dostdur, yaxşı insandır. Sənan düzgün deyir, yəni o xəyal var, o qızlar bir tərəfdən, oğlanların belə bir xəyalları var da, gələcək Amerikan qızları, girəsin, hamı qatıcı oxusudur və nə bilim, ki mən 4 ildə belə şey görməmişəm burada. Və yaxud da ki, nə bilim, gedirsən, hər yer qapılar sənə açıqdır, təyyarədən düşən ki, aya green card olmuşsan, yüz gözünü öpürlər. Bu həyatı yaşamaq üçün investment olmalıdır. Yəni ki, güclü 500 min dollar pulundan gəlməlisən, o xəyalındakı Amerikanı yaşayasın. Əks halda səni tamam başqa Amerika özləyir. Çətinlik, əzab-əziyyət, mübarizə, yeri gələndə güzəşdə getmək açıq deyil. Güzəşdə getmək çox bacarmaz bu ölkədə. Güzəşdə getməyən insan bu ölkədə məhv olacaq. Amerika'da məsələn üçün güzəşdə getməklər çox şüalla belə şeylər sonra amma fakt bir şey deyim sizə. Məsələn üçün söyüş. Amerika'da hamı bir-birinə söyüşlə danışır və ana söyüşü dəqiqədə bir deyirlər bir-birlərinə. Belə tip insanlarla kuruğa düşə bilərsən, o kuruq da səni söyüşdürə bilərlər. Səbir göstərməlisən. Yəni Amerika'da ümumiyyətlə çox başqa şeylərdə də bir çox məsələlərdə səbirli olmaq lazımdır. Yəni birinci ciddi qəbul eləməyəsən gələn insanlar hər şeyi. Mən demirəm ki, insanlar hər şeyi özünün dünyası ilə formalaşdırır. Ha, indi insanlar bunu tamam başqa cür başa bilər. Amma mən sizə deyirəm, səbirsiz insan bura yerdir, ciddi deyirəm. Dalaşqan insanın ölkəsidir bura. 2 dəqiqə adam özünü yandırar. Həyatında, Amerikada həyatın yandı. Kriminal bir dənə düşdü, yəfisi yox. Bundan sonra ömrünün axırına qədər o kriminal. Hara getsən, kimin qapısını döysən, o kriminalı qabağına qoyacaqlar. Odur ki, eləmir. Səndə bir varlıq var. Məndə gizli yatır. Mən şeyəm, o... Nədə ona deyəm? Ağıllı olan adı nədir, yadına çıxır. Kurtlar vadisində ağıllı olan, Polad Ələmdar gizli versiyası, prosta biraz neçə gündür karantindəyəm, çox yemişəm, biraz kökəlmişəm. Amma əslində mən Polad Ələmdar, prosta çox kökəlmişəm. Alarda loteriya ilə poz, jackpot, inşallah zarafat eləsən. Kesin dəfə 1,6 milyon pul uddular, onun 982 milyon dollarının nağdı verildi. Amma kim uddu bilinmədi. Adam özgür. Bir dəfə də adam udmuşdu, 400 neçə milyon dollar pul, adam meymun maskası taxıb gəlmişdi, heç kim tanımasın. Valla mən də taxıb gələrəm. Yəni mənim qohumlarım nələrin tərpinmək olaraq, təsəvvür elə. Bütün green card qrup, bütün qohumlarım mənə yazar. Yəni bu üçün meymun maskası taxıb getməkdir. Mən biraz başqa maska taxaram, yəni biraz daha belə bir fərqli bir şey. Çünki istər-istəməz o elitin olmalıdır. Ciddi deyirəm, mən zarafat eləməməsində bu zarafat deyir. Yəni adam meymun maskası taxıb pulu götürməyə getmiş, heç kim tanımaz. Düzgün deyil. O qədər pul adamı tanısınlar, adamı öldürərlər. Zahur qardaş var. Mən eşmişəm Zahuru, amma şəxsən tanımıram. Ola bilər ev sahibi, alıcı deyil, ola bilər. Hansı ixtisası oxumuş Dillər Universitetində? Beynəlxalq münasibətlər. Elman bəy, Kanada'da yaşamağı düşünmürsün? Yox, heç düşünmürəm. Kanada yaşamaq üçün İzmirlinin bir gündəliyi var. Mən məsləhət görürəm, açıb oxuyasınız ona. İzmirlinin Kanada gündəli. Google'da belə yazın. Əvvəlcədən üzr istəyirəm, amma oxuyun, çox vacib bir şeydir. Onun üçün başa düşürəz ki, mən niyə qoyub Kanada'ya getməyəm. Əhsən çox gözəl. Oxumadan kesirsəm, başlayım yenə. Mən indi görəm, Kamla sənə yazdığı. Adam 30 ili dostu olar, gəlib yazar 3 saatdan sonra. Cavab aldınız, çox sağ olun. Dünya yumurudur, yəni
yuvarlaqdır demək istəyirsiniz, yumru deyil. Siz və ailənizə inşallah nə vaxtsa tanış olaram inşallah. Motivasiya üçün təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Motivasiya həyat hekayəsidir. O xanımı həqiqətən tapın. Və o xanım bir kinodur. Yəni bir zaman nə vaxtsa bir rejissor olsam, kino çəkmək olsam, ki yazar sayıram özüm, amma rejissor sayıram elə. Ki belə bir şey olsa, o adam həyat haqqında kino çəkərəm və çox böyük motivasyon kino olar. Yəni mən düşünürəm əsər olar. Yəni və mən onu o hekayədəki qəhrəmanı, o xanımın təbii ki inamı, ilhamı, mübarizəsi yanında kişi. O hekayədə qəhrəman kişi idi. Çünki kişi yumruğun yerə qoya bilərdi ki, mən gedib taksi sürəcəm, sən qələt edirsən, yoxdur, nə işin var? Bu cümlənin hər şey bitə bilərdi. Boş, mənasız, inamsızlıq və qısqanclıqla. Bütün xəyallar bitə bilərdi. Amma tam əksi oldu. Və yaxşı ki, oldu. Çünki adam Azərbaycanı təmsil edir. Azərbaycan bir zaman nə baxsa onun özünün restoranı və Azərbaycan şirinliyyatları düzərdən yeri olacaq, buna inanılmaz. Çünki o qız ona qadirdir. Nə temadır belə? Hansı tema? Bacı özünüz danışırsınız, məni qatmıyor ya. Təşəkkürlər canlıya görə gözləyirdim. Siz də. Joker maska yaraşar. Joker maska mənə. Bəlkə də. Qardaş, mən heç kim çörəklə bahis olmaq istəmirəm. Joker oynayır, çox gözəl aktör, özü ilin aktörü seçildi. Adam nəinki aktörüm də şəxsiyyət olaraq da mükəmməl bir insandır. Yəni, mən elə heç kiməm, yəni. Mən öz işimdə yaxşıyam. Nə zamansa bəlkə nə vaxtsa yazacam. Amma aktörlüğü inanmıram, yəni. Təklif alsam bəlkə bax fikirləşəm. Elman beyninə hər hansısa bir maşın varmı? Valla, mən belə şeylə maraqlam, Allah haqqı. Deyəsiz güləs, yəni, mən heç vaxt heç bir maşına maraqlanmamışam, həyatım boyu. Həyatımdakı maşınları hamısı ingilizcə demişəm, random olub, yəni. Belə bir zövqlü yaşamamışam, oy, mənim belə maşınım olsun, belə təkərlərim. Mən maşın 4 aylı hiç yumuram, maşının içini görsəz, deyəsiz ki, hayf bu maşına verdiyim puldan, 2019-cu ilin təzə yağıntısına maşınında heç 20 il sürməmişəm. Valla, heç maşını için görsən, deyərsən ki, bunu 10 ildə yəqin sürmürsən. Yəni, bu cür adam, mənə tanıyanlar maşında olanlar bilirlər. Mən belə şey həvəskar olmamışam. Çünki bu həyat dünyam aldı. Mən belə şeyə həvəs göstərməm. Mən üçün maşın bir şey yoxdur açıq. Yəni ideyanda maşın var. Mən milyarder olsam da elə indiki sürdüyüm maşını sürərəm. Həqiqətən. Tam səmimi deyirəm. Heç bir şişitməsiz deyirəm, tam deyirəm. Ciddi deyirəm. Mən belə bir hansısa bir lüks bir maşın sürmərəm. Ay yaxşı bir dəfə Ferrari, qırmızı Ferrari sürərək gedib gələrəm bir dəfə. Amma belə yəni onu özümdə saxlamaram. Yəni nə mən yekə maşını sevirəm. Yəni altı olsun. Dağa daşa çıxanda rahat ol. Mən sürmürəm. Yəni mən belə həvəsində olan maşın, maşın həvəskarı deyiləm. 190 manat alan olub. Vallahi 190 manat olan qırağa Amerika dövləti ailələrə pul ayırmağa başladı və deyilənə görə artıq kimlərsə almağa başlayıblar pulu. Və mən almamışam. Yəni bugün yoxlamışam, sabah almamışam, alan kimisindən bölüşəcəm və çox gözəl bir şeydir, heç bir şərt yoxdur. Ailədə işləyən varmı, xəstə varmı? Bir nəfər işləyirmi, iki nəfər işləyirmi, heç bir şərt yoxdur. Hamıya veriləcək, bu çox gözəl bir şeydir. Bu demokratiyadır və bu əslində gələcəkdə bürokratik əngəllərin qabağını almaqdır. Baxın, əgər ki sən şərtlər qoysansa, bu bürokratiya yaradır. Məmurlar bundan istifadə edirlər. Məmurlar bu şərtləri pulla satırlar. Sən kimin üçünsə çörək qazandırırsan, kimin üçünsə biznes mənbəyi qurursan bu şərtləri qoymaqla. Yəni evdə kimsə işləmir, kimsə işləyir. Hə, davay onu bir dənə işdən çıxartdır, ona pul verirsən, işdən çıxartdırma ərizəsi gətirirsən, amma adı işdə geçsin. Ya, bu nə? Ki, elə biz bunu eləməyəcək, elə 190 manat ötürək şey edəcək. 190 manat alacaq deyənə 100 manat xərcləyən adamlar olacaq. 50 manat xərcləyən adamlar olacaq. Bu da kimlər üçün pul mənbəyini çevriləcək. Daxaq, niyə şərtləyən insən ki, hamıya payla geçsin? Nə qədər var ki, nə qədər adam var ki, Azərbaycanda nə qədər adam yaşayır ki? 10-10 milyonun 3 milyonu Rusiyadadır, 2-3 milyonu da Avropada, Amerikadadır. Nə qədər Azərbaycanlıdan var ki? Ver də. Ver. 65 plus-lar demsə o evdə. Adam var ki, 65 plus evi saxlamalı, ailə dolandırmalı. Siz başa düşdünüz mü nə deməkdir? Yəni,
Mən siyasətə qatışmıram cümləsini işlətməyəcəm. Bunu gözləyirsə mən siyasətə qatışıram. Mən vətəndaşım, insanım, Azərbaycanlı, mənim yaşlı adamım, xəstə adamım, əziyyət çəkirsə mən siyasətə qatışdıraram, o siyasətə hələ qatışaram da bir-birinə. Niyə qatışmıram ki? Mən heç kimdən qorxmam bu həyatda. Bu 190 manatı nağıl yansın, qardaşlar, mənim məsələ, mənim körlandı. Ciddi deyirəm, mən yəni, anormal bir şey hesab edirəm şərtli pulu. 190 manat pul versin, nə şərt qoymuşsan ki? Amerika dövləti hər adama 1200 dollar pul ayırdı və heç bir şərtsiz, vətəndaşı olmayana belə verirdi o pulu. Burada gəlib iş icazəsini işləyən adam belə 190 dolar, 1200 dollar pul alacaq. Heç bir şərtsiz. Sən hansı, nədən sən? Niyə görə şərt qoyursan ki, sən işləyirsənsə pul almırsan, sən körsənsə pul almayırsan, sən müavinət alırsansa pul almayırsan, sən uşağın xəstəsi sən pul verməyəcək. Evdə bir nəfər işləyirsən, mən evdə mən ərim işləyirəm, mən arvadım, mənim ərim heç gəlmir. Nə alacağım? Heç evə gəlib çıxmır. Heç evə gəlib pul gətirmir. Valla. 190 manat yazan kimdir? Əli. Motivasiya filmi əla olar, yani çox gözəl. Ancaq belə başa canlı verdiyim motivasiyalar daha xoşdur mənə görə. Təşəkkür edirəm, çox sağ ol Xalid, çox sağ ol. Amma bir gün o film üzərində işləyəcəm. Kim bu ideyanı doğruyu verirlər. Belələr vardı, oğurlar. İdeya oğuruyorlar, orada pul qazanırlar. Nəsə. İrman qardaş, Amerikada 190 azərin yardımı gözləyənlər var. Amerikada 190 manat verilmir heç kimə. Valla bilmirəm. Bizdə Azərbaycanda 190 manat almaz, adam özünü hamilə edir. Problem yoxdur. Sən zarafat elə. Tamamilə razıyam. Əli Əkbər çox gözəl dedim. Amerika loteriya udmaq şansın daha çoxdur. Nəinki 190 manat almaq Azərbaycanda. Yəni, çox belə bir absurd bir şeydir. Absurd. Yəni. Şərt. Pul verirsən, şərt qoyursan. Bu nədir ki? Absurd bir şeydir. Yox, kimlərə pul verirsə, hamıya pul verir. Deyirəmsə, vətəndaş olmayanlar belə pul alacaq. Məsələn, mən Amerika vətəndaş deyirəm, mən pul alacaq. Və özü yaxşı pul alacaq. Amerika üçün, çox gözəl pul alacaq. Yəni, 190 manat deyir, başa düşdürüz. Yəni, 190 manat nə puldur ki? 1000 manat vermirsən, hamıya ki, sən cəmatı şərtləndirəsən, şərtlər qoyasan. 190 manat pul verəcəksən, özü bir dəfə. Bici dəfə. 190 manat. Sən 10 milyon adamın yediyi pulu bir gecənin içində ağzımı açdım indi. Bir karafka bakkuş da söyleyeyim. O da havaya değil, bakkuş da. O da bir karafka bakkuş veren 3'ün 4'ün içinden götürür ki reisin payıdır. Çok təəssüf. İnşallah o darsan sandık kardeş. 190 manat almasın, oraya bir sıkma. Amin. Əgər mövzu lazımsa 190 manat aid film çəkin. Bir də Əli Əkbərin deyildi, bayaq ki fikir. Ya mən sabah ki film çəkməyə zorlaşdı, Elman film çək. Elman film zat çəkmir, zarafat edirlər falan. Mən bayaqlar söz gəlişdir. Çox xahiş edirəm, rejissorlar zatlar. Sonra çıxarlar, Azərbaycan məşhur rejissorları deyərlər ki, Elman kimdə Amerikada oturub film çəkir. Bu filmi mən çəkəndə Elman haradaydı zat? Mən kriminaldan, azaddan, dedikodudan, skandaldan qorxandım. Mən heç kimi çörəyən işim yoxdur. Film çəkənlər çəksinlər, yazı yazanlar yazsınlar, mahnı oxuyanlar oxusunlar. Valla elə belə də oxuyurum. Bir bənd oxuyuram, sonra dayanırdım. Heç axıra qədər oxumuram, heç vaxt heç deyil. Ciddi deyirəm, yəni. İnsanlar bizim insanlara böyle psixologiya var. Gəsir, biraz kiçik bir şey danışım. Green Card'dan məsələ aydın olduğunda yeni gələn qoşulan dostlarımız bilin ki, biz Green Card'dan daha azıq əslində. Prosto mən qalmışam burada söhbətim, suallara cavab olaraq başqa şeydən açıq. Amma Green Card'dan danışıram. Green Card'dan bağlı heç bir dəyişiklik yoxdur, çox xaşıyam. Və onunla bağlı bir suallar verməyin. Green Card'dan bağlı, Green Card'da adamlar heç kim Amerikadan zaten qovulu bizə diləmir. Belə bir ümumiyyət absurd bir fikirlərdir kim deyirsə. Yəni, o adam səhər tezdən nə yiyibsə, onun reseptini bizə də yazsın. Biz bilək, yəni biz də bilək ki, məsəl üçün belə bir hala gəlmək istəsə, nə yiyək? Səhər durub nə pişirək yiyək? Məsəl üçün,
yumurtaya sarı kök atıb, yoxsa istiotum biraz çox eləyib, yoxsa ümumiyyətlə bir həftə sulu yemək yemir. Bunu müəyyənləşdirmək lazımdır. Biz müəyyənləşdirək ki, biz də məsələn bu hal düşmək istəsə nə edək? Ki bunu hansı ağlından yazıb, necə fikirləşib? Yəni müəyyənləşdirək. Amma ki təbii ki Azərbaycan Amerikadakı green card sahiblərini ümumiyyətlə ölkədən çıxartmaq mümkün deyil. Ümumiyyətlə məhkəmə qərarı olmadan Amerikaya heç kim çıxartmaq mümkün deyil. Bunu yalnız bir dəfəlik olaraq saxlayın. Bir də kimsə sizə desə ki, Amerikadan səni çıxardacaqlar. Mənə gəlir ki, siz o adamı dostluqdan çıxardın. Ən yaxşısı belədir. Yəni canınız qurtarsın o adamın söhbətlərindən. Bir siz şey kimidir, o qonşu olur, gəlir sənə, qaynanana qeybət qılır. Az filan vaxt sənin dalınız danışır, yalanla. Yəni, mənə deyir, sənə niyə deyir, mənə qaynana, mənə dərdim, sənə niyə deyir? Ya sənə deyirsən, sən mənə qəlbi niyə deyirsən, məqsədin nədir burada? Yəni, belə şeylər olur, başa düşürür ki, boş yerin geçsin. Amerikada heç kim ölkədən çıxartmır, green card sahiblərsin, heç vaxt ölkədən çıxartmaq olmaz. Yalnız Amerikan prezidentinin tövsiyə xarakterli məsələsi var idi ki, xahiş edirəm, gəlin, viza ilə Amerikaya gəlin, vizası bitmiş adamlarınızı yığışdırıb aparın. Vüsyum. Məsələ budur, bu qədər. Mən nəsə danışdırdım, bax, fəlsəfədən yadımdan çıxartdınız. Özü gözəl bir fəlsəfə danışdırdım. Azərbaycanda 110.5 dollar üçün necə 1000 insan gözü yoldadır? Həsən Hoca 5 dəqiqə dollara çevirmişsən 190 manatı. Amerikadakıların heç vecinə də deyil 1200 dollar. Elə deyil, vecinə olanlar var. Mən razı deyirəm bu şeylə. Amerikada həyat, Amerikadakı həyat Azərbaycandakı həyatdan da çətindir. Azərbaycanda qohumum var, əqrəbam var, dayı oğlu var, bir oğlu var, xalı oğlu var, mama oğlu var. Amerikada bunlar yoxdur. Amerikada özün varsın. Əgər inanırsan, sıfır tanrım var. Mənə kimi inanmırsan, heç o da yoxdur. Təksən. Amerikada hər şey özün həll edirsən. Bu da mənim keçmişim yoxdur axı. Bir siz, açıq deyim, Amerikada mən özümü Azərbaycandakı palma ağacı kimi istəyirəm. Hər tərəf küknardır, bir dənə sən palmasan. Soyuqda sənə şey deyirlər ki, izolyasiyayla salırlar ki, belə kupun zannetsin ki, üşüyü zad eləməyirsən. Yəni, mən burada nə işim var? Özüm belə istəyirəm, açıq deyim sizə, yəni mən burada xoşbəxtəm, yox. Çünki mən burada, heç mən əminəm ki, ömrümün axarına qədər mən heç vaxt burada olmayacağım. Mən ruhən Azərbaycanda, çünki mən gec gəlmişəm bura. 31 yaşım var, artıq mənim həyatım, dostlarım, çevrəm formalaşmışım. Mən böyük dostlarımı qoyub gəlmişəm. Yəni, mən uşaqlıq xatirələrimi qoyub gəlmişəm, mən sevdiyim Bakını qoyub gəlmişəm. Hər tinində bir xatirəm var, hər tinində. O, mahnılarda deyildiyi kimi, yəni, tam səmimi deyirəm. 18 yaşında gəlsəydim, hələ heç bir şey formalaşmasaydı. Yəni, gələrdim burada, ilk sevgimi burada tapardım, mənim dostlarımı burada qurardım, bəlkə o başqa. Məsələn, mənim uşaqlarım üçün Azərbaycan nə olacaq? Mənim övladlarım üçün Azərbaycan olacaq mifik bir ölkə. Min bir gecən ağlındakı bir ölkə. Mənim uşaqlarım heç vaxt Azərbaycanı yəni, ciddi vətən kimi qəbul edə bilməzlər. Çünki onların dostları, Azərbaycan gələcəkləri, qohumları, əqrabaları burada olacaq. Sevəcəklər Azərbaycan, çünki atalarından gələcək bu sevgi. Mütləq şəkildə ki, bugün də sevirlər. Ki, şübhəsi ilə açıb mənim səhifəmi baxa bilər. Amma Azərbaycana gələcəklər 3-4 gündən sonra darıxacaqlar dala qayıtmaq. Çünki vətən artıq Amerikada olacaq. Onların ilk sevgiləri Amerikada olacaq. Onların ailələri Amerikada olacaq. Onların həyatları Amerikada olacaq, dostları, uşaqlıq xatirələri, onların hər tin, hər dalan onları Amerikanı xatırladacaq. Onlar Azərbaycana gəlində hər şey Amerikaya müqayisə edir. Siz Azərbaycan, Amerikaya gəlirsiniz, hər şey Azərbaycana müqayisə edirsiniz. Aa, bizdə bu belə deyil. Aa, bizdə bunun dadı başqadır. Aa, bizdə bu belə yeyirlər. Amerikada belə yeyəcəklər, mənim uşaqlarım da belə yeyəcəklər. Gələcək deyəcəklər, aa, Azərbaycanda, Amerikada biz bunu belə yemirik. Aa, mənim nənəm belə bişirir, amma siz başqa cür bişirirsiniz, deyəcək. Nəvələrim vafşə heç, fantastik olar üçün. Ki mən görsəm, nəsə olacaq, o görməsəm, çox çətin olacaq. Belə. Çox vaxt asta getdi, mayın 5-i gəlib çıxa bilmir. Az çıxacaq, ürəyə sıxmayın. Yaman da asta gedirik, axşama qədər yemək pişirəm. Ha, mən nikah xanım niyə səbləşə bilmirəm. Azərbaycanlılar var, yəni başlasılar, uğur var artıq. Var, var, Azərbaycanlı film çəkən bir dənə rejissor var. Hətta Səfərimizə mükafat da aldı onun filmi bu yaxınlarda. Təbrik edirəm. Mənim dostum da var orada. Fəxr olunmasın Azərbaycanlıdır. O işini film çəkən.
Ben ideya verebilirim ama. Ya 190 zaten global problemdir, belli valla. Yani Amerika'da kimse dese ki eğer Amerika'da dese ki kimse Allah prezidentin canı sağ olasın. Yani bunu kimse dese o adamı gülev adamı ciddi kabul edemez. Amerika prezidenti onu ciddi kabul edemez. Ciddi değilim. Gülerler, sadece gülerler yani. Adamı normal kabul edemezler. Adam derler ki bunun problemi var. Hele bir dese ki benim hayatımda Allah prezidentin hayatımda başladım. Hafif şey adamı yani bir başı uzaklaştırırlar ki bu 100% mental problemli bir insandı. İnsan necə de bilir ki mənim həyatımda alsın, prezidentin həyatına bağışlasın. Bu adam mental problemi var. Yani sevgi bu qədər olmadı da yani. İngiliz dilini necə öyrəndiniz? Qardaş bunu dedim artıq necə öyrəndim. Valla kitabı açdım belə. Başladım oxumağa. Əvvələ baxarsan, sabır. Düzgün etmirlər kimlər soruqdan sağlar. İndi hələn öz psixologiyası var. Buradaki insanlar deyəndə hansı insanlar? Amerika'daki yoxsa Azərbaycandakı? Kısaca bu arada Azərbaycandakı pul paylaşımı Amerika'daki pul paylaşımı arasında böyük fərq var. Siz müraciət eləmişsiniz. Amerika'da müraciət eləmir. Amerika'da pul hamısı birbaşa hesaba köçəcək. Heç kim müraciət eləmir. Amerika'da müraciətə ehtiyac yoxdur pul almaq üçün dövlətdə. Dövlət sənə pul verməlidir. Sən müraciət etsən də, etməsən də. Bax, fərq budur. Anladınız? Budur demokratiya. Sən evində oturursan, bir gün bank hesabı açıb baxırsan ki, mənim hesabıma 2000 dollar pul köçdü, 1200 dollar pul köçdü, 2400 dollar pul köçdü. Və orada yazır ki, hardan nəyə görə köçdü? Sənin müraciət etməyə ehtiyac qalmır. Başa düşə bilmirəm. Bu dostum mənim hansı meyarlar, qardaş mən nə bilim hansı meyarlara uyğun hesablanıb. 150 sənsə hamısı 190 manatlı söhbət salam. Qardaşım qurban sən kanalımız davam edir. Qoy qulağa sax. Sonra bağlayacaqlar kanalımız adına. Yaxşı ki sizin kimi insanlarımız var. Canlı açırsınız. Təşəkkür edirəm qardaş. Çox sağ ol. Ümid verirsiniz ki bəlkə də green card olaraq bəlkə də. Amma onu bil qaldı. Bilin ki Azərbaycandakı kanallara baxmaqdan sizə baxmaq, hətta 100 dəfə baxmaq belə xoşdur. Təşəkkür edirəm. Çox sağ ol. 100 dəfə baxmayın çünki 100 dəfə baxsanız dadı qaçar, odur ki, bir dəfə baxsanız bəs eləyir. Əsas məsələ yadınızda saxlayın. Gəldi. Elvin Şükürov. Salamlıyorum qardaş, necə sevin. Deyilənə görə, əsas bu deyilən söhbət. Kimsə deyilənə görə yazanda elə sevinirəm ki, bilirəm ki, uzada bilərlər, çox gözəl. Deyilənə görə 2019 qalibən ölkə son giriş taxım uzadı. Bəli, məncə bununla bağlı müraciət edin, məncə bununla bağlı qərar qəbul olmalı. Yəni, bu belə ola bilməz. Bayaqlarda kimsə yazmış ki, iyun ayında bitir vaxtım. Məncə bu vaxtı olmalıdır. Yəni mən məcburən qalmışam burada. Mən udmuşam hüququmdur. Vizam var. Amerika dövləti sənə təzə vizanı təmin etməlidir. Mən elə düşünürəm. Qanun başqa cür ola bilməz. Azərbaycanda sosial portalına girmək, Green Card saytına girmək kimidir? Hər hansı, hər ikisi saytı sökmüşdür. Çox təəssüf. Əslində bu əslində çox ağlama bir şeydir. Azərbaycanda görmə qədər bizim millət 190 manata ehtiyac duyur və onu almaq üçün görür nələrdən qabaqdan çıxırlar, nələr eləməyə məcburdurlar, hansı variantlar fikirlər. İndi biz insanlar 190 manata olmasa evdə hansı variantlara fikirləşir. Bəlkə də evli olduq arvadından boşanmaq istəyənlər var ki, bəlkə boşanıb 190 manata alıb sonra evlənərik. Siz zarafat edin, amma mən ciddi deyirəm. Vətənpərvər ailələrdə... Vətənpərvər ailələrdə olan uşaqlar, ailələr nədirlər? Amerikada dünyaya gəlsə, qan qalmaqla bağlı olurdu, ana dilində olur. Ailələr demək istəyirsən, hə, başa düşdüm. Vətənpərvər ailələrdə olan uşaqlar, Amerikada dünyaya gəlsə, qan qalmaqla bağlı olurlar, ana dilində olur. Mən deməzdim, uşaqlar vətənpərvərdən yerə gələn bir şeydir, sadəcə məktəbdə öz dillərini danışmaq. Nə qədər evdə Azərbaycan danışsan, mən Azərbaycan danışıram bütün günü mən. Bizim evdə ümumiyyətlə ingilis danışılmış, amma uşaqlar bilirlər arasında ingilis danışılır. Yəni, o mənə yoxuşlanmaram. Mümkündür. Uşaq çünki rahat özünü ifadə etdiyi dil ingilisdir. Dil olaraq, ifadə etdiyi dil ingilisdir uşaq. Mən bir şey deyəm mənə. Belə əziz dostlar, odur ki, Green Card-la bağlı məsələ yükünlaşdırdıq. Rahat oldunuz məncə, narahat olmayın. Hər şey yaxşıdır. Green Card-la bağlı heç bir dəyişiklik yoxdur. Heç kim Green Card sahiblərini Amerikadan çıxarda bilməz. Ümumiyyətlə, heç kim Amerikadan çıxartma olmaz, məhkəməyə qərar olmadan və
bu tür şairlere inanmıyor. Green Card devam ediyor. Green Card'a uduş kaliblerine de Amerika gelmesi devam ediyor. Ve mayın 5'inde de cevabı açıklaması. Her hansı bir değişim yok. Değişim olsa ben derhal canlı yayına veya da yazılı formada size bildireceğim. Sonra canlı yayında biz müzakere edelim. Her yıl Green Card kalibi təkcə Avropadan 50 min, yox aş, dünya üzeri, 55 min, dünya üzeri. Green Card kazandıqdan sonra bankda hesabına məbləğ olması vacibdir. Məsləhətdir. Pulu burada nağıt xərcləmirsən, pul hamısı necə xərcləmir? Pul hamısı, xərclədiyin pullar hamısı kartdan xərclənən pullar. Amerikada cash pulu heç kim daşımır ki, mənim məsələn cash topuma baxsam, 3 dollar, 2 dollar cash pulu var, başqa pul yoxdur ki. O demək deyir ki, mənim pulum yoxdur, pul hamısı kartdadır. Amerikada hər şey kartdan alış-veriş hesablanır, ona görə fərqlidir. Siz çox vətənpərvərsiniz. Ya valla mən vətənpərvər olmuşum, çox vətənpərvər olduğumu düşünmüyorum. Çox vətənpərvər olsaydım, fəlsəfə cavab verim. Amma çox vətənpərvər olduğumu düşünmüyorum. Sadəcə vətənpərvər olarak, ola bilsin ki vətənpərvər. Yəni vətənpərvər ümumiyyətlə bu normal bir şeydir. Yəni hamı olmalıdır mənə gəlir. Yəni mən vətənpərvər olmayan qeyri-normal insandır. Yəni vətəni sevməyən insan qeyri-normal insan. Məsələn mənə görə kim ki deyir Amerika'ya gəlib tüpürəcəm Azərbaycan, o insan mənə görə normal insandır. Yəni necə tüpürmüyorlar? Yəni nə qədər Azərbaycan pis olsa sənə qarşı, nə qədər Azərbaycan hökuməti sənə pis davransa, sən vətənivə necə tüpürə bilərsən? Xatirələr və gəncliyi və uşaqları var, dostlar var, oradakı qohumlar var, ailələr, hətta pis olsalar belə necə tüpürmüyorlar? Məncə mən elə insan normal insan hesablayıram, amma vətənpərvərlik normal bir şeydir, amma da vətənpərvər olmalıdır da. Yəni, hamı olmalıdır vətənpərvər. Hə, çox vətənpərvər olmaq başqa şeydir. Yəni, mən düşünmürəm ki, açıq çox vətənpərvər. Amma vətənpərvər ki, normal bir şey. Mənim vətənpərvər, hamı vətənpərvər olmalıdır. Vətənpərvər olmayan insan əslində qeyri-normal insandır. O insanın psixologiyasında problem var, o insan qorxulu insandır, o insan səhər sata bilər, o insan səhər hər mənada, o insan üçün heç bir müqəddəs bir şey yoxdur. İnsan üçün gələn müqəddəs bir şey olmadan ya tanrı, ya vətən, ya ana, ya bacı, ya övlad. Bütün bunların heç bir müqəddəs olmayan insan çox qorxulu insanlardır. Ki, övladı ilə gündəmə gəlmək istəyən, hər ailəsi ilə gündəmə gəlmək istəyənlər, özünü gündəm eləyənlər, dini ilə özünü gündəm eləyən insanların, baxın da, Amerikada da, Azərbaycanda da, həyatımızda da yüzlərlə belə insanlar var gündəmə gəlmək üçün bu yollardan istifadə edirlər. Bu insanlar qorxulu insanlardır. Çünki o insanlar üçün müqəddəs heç nə yoxdur. O insanlar müqəddəs bir şey yoxdur onlar üçün. Amerikaya gedib Green Card necə alırlar? İşte, zakaz edirsən, gəldi mən. Belə, başqa sual yoxdur səhz dostlar, mən sağlaşmaq gedəm. Həm telefon zayıfqası, həm də mənim zayıfqam qutardı. Gedim ki, mənim yiyim. Özüm uqayt olun. Hər şey göz olacaq. Hər şey mütləq şəkildə gözə olacaq. Bir dənə mən gözə olmayacağım heç vaxt. Çünki mən nəyəm oyam. Özünə müqayət olun. Möhkəm olun. Və gələcəyə inanın. Sinanın suallarına cavab verilmək üçün bitdi ilk gün maçda. Bundan da Green Card qazansam əgər əskərlik üçün icazə verirəm. Necə yəni? Yox, icazə yoxdur. Bir sualım da burada hesabımda pul olması mütləqdir. Hesabda pul olmalıdır əzizim. Hesabda pul olmasın ümumiyyətlə imtina verə bilərdim. Son qərarlara görə vaxt şey. Çünki bilirsiniz də, dövlətlər sübut eləməlisiniz ki, siz dövlətdən subsidiya almayacaqsınız. Yəni, özünüzü dolandıra biləcək qədər imkanınız var. Əks halda dövlət sizə imtina verə bilər. Facebookda paylaşmadım. Facebookda paylaşım etməməyin səbəbi məqsədində izah eləmişdim. Bəli. Niyə görə adamlar Facebookda paylaşım etmirlər? Çünki Facebook pul qazandırmır. İnsanlar bu işi pul qazanmaq üçün qurulur. Onlara hörmət edirəm. Onlar YouTube-dan verilişlər çəkirlər və kanallarına adam cəlb eləməklə pul qazanmaq istəyirlər. Bəzi adamlar bunu ümumiyyətlə dolanışığa çevirirlər. Yəni gündəlik dolanışığını eləyirlər. Yəni dolanırlar, pul qazanırlar. Bu tip insanlar pul qazanmaq üçün eləyirlər bu işi. Ki, mən pul qazanım, ailə dolandırım. Okey, mən başa düşürəm, əlindən başqa iş gəlmir. Özünə əziyyət vermək istəmir. Başqa bir sənətdə məşğul olmaq istəmir. Amerikada özünü başqa sahədə göstərmək istəmir. Yəni bu adam bunu rahat bilir də, yəni ki rahat bilir ki mən belə eləyim pul qazanım. Azalanda da gündəm yaratmaq daha maraqlıdır da insana məsəl üçün. O çox rahat olur.
professional artıq təcrübə var da yani. İstədiyim mövzuda gündəm yaratmaq var yani. Müqəddəs bir şey yoxdur. İstədiyim mövzuda yarada bilərsən bu gündəmi. Ailə, uşaq, din, düşüncə, əxlaq, tərbiyə, istənilən mövzuda. Gündəmə, tək gündəmə gələsən, yenidən başlayan pul qazanır. Çünki məqsəd də, bunu da başa düşmək lazımdır o qədər şey. Mən də başa düşürüm, hörmət edirəm. Adama yox, sadəcə işinə, ki işindən ötürür bu işləri. Bu qədər. Özləm o qaytan. Sağ olun, əziz dostlar. Hələlik.